Hər kəsə salam, Trigintoseptum kanalında Ragnarok seriyasına baxırsınız. Ekranda gördüyünüz balaca xiyar nədir? Kratosun balası atırı. Biz isə Thor'la bir yerdə Muspelheimə gəlmişik. Xatırlayırsınızsa, keçən bölümlərdə Atrey qaçıb Odin'in yanına dırnaq arası cəsusluq eləmək üçün gəlir. Amma mənə elə gəldi ki, axırı pox olacaq və nəsə bizə bu maskanı verdilər. Bu maskanı görürsünüz. Maskenin rəhbərliyi. Bu mənim fərziyyələrimə görə Odin, nədir, Loki'nin maskasıdır. Loki'nin maskasıdır. Hansı ki, bu nədir la? Bu kayaya aşacağız kimi görünür. Davay, dağıt buraları amıq. Deyir, özüm eləyəcəydim də, deyir, o qollarla mı, deyir. Nəsə, Thor ləzzətli əslində şeydir, qəhrəman. Nu, qəhrəman deyək, karakter deyək də buna. Loki və Cilalı kürdan nələr yapıyor, görəlim. Qılınca özü dalaşır, fikir verin. Mən iş nələmirəm. Uy da, nə zor da la. Qılınca özü dalaşır, ona var bizim yerimizə. Vay be Ingrid, güzel hərəkətlər. Ingrid bizim Odin'in otağında tapdığımız qılıncdır. Bizə müvəqqəti olaraq veriblər. Heyf ki müvəqqəti. Hop. Nə bu, nə zor da la qılınc. Yarın qılınc açıra. Qılıcılaşdıra. 400 nə verir? Ay, qəşək. Zərbə verir. Mas. A, tərəfə gedir indi. Baxacam bir dəqiqə. Deyən o nədir orada? Bu nədir? Nə istəyir? Nə idisə dayı öldü. Yatduq. Maska nəsə cildədi. Gözlə. Maska tərəf istəyirsən getmək. Başa düşdüm. Qaya. Yuxarıda ulaşa biləcəyimiz bir çıxıntı var deyir. Əgər vaxtımız azdır deyir. Davay. Gördünüz? Eləcə adam tutmaq olmaz axı. Deyir elə tutub adamı qaldırmaq olmaz axı. Deyir nə ayırmalı idim, cəzə almalı idim. Çox kayf adamdır deyim sizə Thor. Fikir verin. Çox kayf tanrıdır belə. Yiyib içmək, nə bilim dalaşmaq, mırta belə, nə əyləncə başlasın zaten. Yəni xatırlayırsınız da ilk bölümlərdən. Uşaq. Yuxarıda bizə hücum eləyən nəsə var, harada? Onu öldür də, deyirik. Öldürək də, öldürək də. Nəsə, ateş topu yisən deyir ağlama. Qayıt yerinə hara gəlmişdin sən, hara get. Gəlmədi. Daha doğrusu qayıtmadı. Ay da, səhv tutdum yenə. Deməli, bu oyunu aradasa 2 gündür, 3 gündür oynamıram. Açığı deyim, əlim yadırqıyıb knopqaları zadı, blokum, blokum. Onsuz ondan əvvəldə noob kimi oynuyordum, indi də onsuz da. Oğullarımı olandan dolayı babandan kan paramı aldım da, bilirsən. Amma səndən almamışam. Hələ yox. Nə, necə yəni? Sonra danışarıq. Yücə babayı bəklətmək istəmərim, deyir. Oo, yücə babadan qorxurlar, hamısı. Lafı açılmış ki, maska. Tamam. Söhbət eşitdiniz, deyir ki, babandan almışam qan parasını. Babamdan daha işim yoxdur sənin, amma səndən almamışam hələ. Hələ. Xatırladım ki, qan parası dediyi şey odur ki, deyir, sən mənim ailəmin qanını tökmüşəm, mən də tökmüşəm, mən də sən qanını tökməliyəm. İyi, o məntiq, onu qıramırıq elə də. Bəlkə bu qılıncı qıra? Yox, qırmır. Hə, babcım, o məntiqdən deyir, hələ səndən almamışam. Nədir? Karak kerestəsi, kaya, kritik gümüş, maske. Haranı göstərir maske? Buranı qırıb dağıdacaq Thor yenə. Hə? Şu kayalardan geçməmiş lazım, davay. Hey, şunu. Qaçmağınıza da bax, topuşun. Davay topuş, dağıt buranı. Hə, sağ ol. Kəmiklərə nə yaparsan düşündə, deyir. Qan parası deyorsan da öldürdüyün onca deyib. Onlara nə oldu? Onlar mənim ailəm idi. Tamur, Hrungnir. Onlar sənin də xalqın idi. Devlər 9 diyarda başına bəla idi və hər birinin ölümündən ayrı bir keyf aldım. Burada...
Aha. Deyir ki, deyir ki. Deyən bu bununla olmalıydı. Deyən niyə olmadı? Aha. Ateş partlaması nətər eləyir deyik. Yadımdan çıxıbıcı. Ateş partlaması nətər eləyir deyik. Onu nətər yandırırdıq. Yadımdan çıxıbıcı. Gözləyir o partlasın. Yox, nətər eləyirdi, yadımdan çıxıb təmiz. Təmiz yadımdan çıxıb. Buranı qıra bilmirik. Gözdə ediyan, amıx. Nətər eləyirdi onu? Bu necə eləyirdik, partladırdıq eləyirdik. Deyən bu kəpənək nədir? Mən qıcıq eləyirsən, kəpənək qırıl burdan. Hə, tora dönməli, hə, tor pox yer, gözdə görüm. Bunu nətər eləyirdik bəs? Bundan nəsə var nəzərə almadığım elə bil. Fikir ver, iki dənədirlər orada. Yani, nətər eləyəcəyik, gözə görüm. Mənə elə gəlir pisatı ki, bura Kratosdan qayıtmalı olacaq, yenə vaxtsa. Nə bilim, bir dəfən də yoxlayaq. Ümumiyyətlə yoxlayaq görə işləyirmi bu söhbət? Mənə elə gəlir ki, tam vaxtı tutuzdurmaq lazımdır orada. Alo püskürən vaxtı vurasan onu. Nəysə, getdik. Bura qaydacaq hələ, bura qaydacaq gözdə. Deyən, gözdə. Bura qaydacaq hələ, bura haradır? Yanan yamaçlar. Bura məncə Kratosdan qaydacaq. Çünki başqa yolu yoxdur, buranı da qırmaq olmur. Buranı qırmaq olmur. Yəni, buranı qırmaq üçün xüsusi alət lazımdır gördüyüm qədər, adı qıra bilmirəm. Bu nədir bu arada orada? Ölümsüz bir şeydir balad, aa öldü. Necə eləyək bunu? Bəlkə başqa oxlarla. Yox, o da eləmir. Yox. Bura onda başqa yol odur ki, Kratos gəlir, qılınclarını soxur, oradan tık eləyir hamısı. Bu alovu da mırta qoyublar bura. Getdik. Getdik. Gəl amıq, gözləmə bizi çox. Burada nəsə var, götür. Hop. Bunlar da qır. Və görsünüz orada, baba, görsünüz. O tərəfə keçid. Görürsünüz, orada nəsə yanır. Böyük ehtimal ki, dediyim kimidir. Bura təzdən qaydacaq, amma Kratosdan qaydacaq artıq. Ya da ki, nə bilim, bəlkə Atreyi yeni nəsə öyrəndi onu vurmaq üçün. Aha. O sıra az getdi döyüşməyə. Qarnındakı çapıq maraqlı deyə mənə, nə əcəb sağalmıb və kim qoyub onu. Hə. Qulaq as, Modinin sorunları vardı, amma oğlu muydu? Səni də pəltəyə çevirməmiş. Və deyir səni püreyə döndürməmiş, çəkilmiş ətə döndürməməm üçün yeganə səbəb əlindəki o taxta parçasıdır, yəni maska. Deyir, o başqara idi düzdə, amma oğlu muydu? Bax, bu görevi tək başına yapamayacaq da və mən də sənin qədər yücə babaya etkiləmə dərdindəyim. Mənim sevməni ehtiyac yoxdur, amma bir-birimizə güvənməliyik. Azca. Güvən, hə? Zor deyə, belə çıq eləyir əlindən. Şıtıq vurur, fiyo, qutardı, gəlir.
İdare edilir ondan zaten yani bu kılınızla. Davay. Oha. Gördünüz kılınız bir defa ne kadar zərbə vurdu. Bu neydi yahu deyir, çok asan idi. Bunlar qırım mı? Oy. Ben növbeyle dirilirler. Kim bilir. Baa top alsan sən atırey. Gördünüz kılıncın zərbəsini. Formu iyi ama məncə yeterince agresif değilsin. Öğretmenim ola bilərsən deyir. Güven dedin hə. Oha bu nədir ala bunlar nədir belə. Haradan çıxdı bunlar. Dördüncü səviyyə bu pırtılıqla. Eşdin Atrey ne dedi? Müəllimim ola bilərsən. Tora. Ay səni oğraş Atrey. Ay səni bicdik. Ay səni bicdik. Gördün nə tərkliyirik bir yerdə. Pekala maska hara deyir gedək. Ya maske pox yer, hala maskeye baxmıram. Bir tane etrafa baxım görüm ne var buralarda. Maske bu tarafı da gösterir mənə ama gözde. Ama gözde, ama gözde. Bu nədir? Bu değiş, bu da değil. Hey, velet ne dala? Maske ara gösterir. Səbir ol görüm hala. Bu bir tane etrafa baxım. Ah, gördün nesi var burada. Hadi pox bu yedə maska da sana da ağzına bəhməz. Maskenin buraya gitmemizi söylediğini sanmıram deyir. Ha buranın deyir de yuxarı. Bura. Buranın deyir de bura. Gözde koy, göz canımızda olarak. Canımız çok az imiş ki. Ne oldu? Maske bu tarafa çekir. Aşağı bir yol bulmamız lazım. Ayıpsan deyir. Ayıp olar. Bax, senden oyun oynamırdım ha. Sınavlar eğlenceli, eğlenmek istiyorsan. Kızından çok farklısan, o sanki. Gel buna bak deyir. Neye? Thor, ne olur? Kurt deyir uşaq. Dur biraz, Surtur'un məbədi. Orada ölmədin ha? Bölge keşf edildi. Lab ovaları. Bura nədir? Surtur'un məbədi. Lav ovaları. Bura nədir ala belə? Buna bax. Bu qalxan bunun içində nə gəzir? Buna qırsan verəcəyim mənə. Ver də. Deməli aşağı düşməyin. Lap aşağı düşüb məbəddən gedib nəsə kayf tutmağın da yolu var ha. Yəni kayf tutma dediyimiz nəsə maraqlı bir yan görəv keçmək söhbətidir. Sadəcə tullana bilmirəm o tərəfə. Aa, torun qılığına girməyə çalışır. Hayır, ama sandım ki... Aa, sənin problemin. Biraz hovzudur Thor. Biraz yox, həddindən artıq hovzudur. Sınavlar hemen şu uçurumun arxasında. Thor'la beraber yaparsınız belki. Önce şunları halledelim. Hadi Thor, şunlara baksana. Ne kaybedeceksin ki? Yoldun mu deyir, kendine kırş... Neyse, Thor bizde eğlenceni sevir, Atrey de eğlenceni sevir. Ona göre de görsen arada böyle danışırlar, danışığından başa çıkmıyor olur ki ikisi de eğlenir. Yani Thor palit eləmir o da ama o da eğlenir. Bu da belə. Oha, oha, o kimdi? Qayıt ha, çıxdın, qayıt geldin yere. Olgur, korktun mu? Kendine kışkırtma deyir. Ha? Aa, güzel numara deyir. İki tane deyir, özde ona bak. Qıxırdaları öldürək. Oha, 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 olmaz axı elə. Bu da belə. Bu da belə. Kaşa bir tane, iki tane, üç tane. Aha, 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 aha. Bu xırdalar mənim maz gelir aslında. Bu yekə problem değil de. Bu sersemletme vurmalıydı.
Oha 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 oha. Ha o öldü. Aha aha pis oldu bak pis oldu bak pis oldu bak. Yaxşı olmadı. Böyle uzaktan dalaşsın Thor. Oh xeyli can var. Doldur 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 amıq doldur vaxtında. Material ya. He can wait a little more. It's fun. Fine. Stay right here. Yes, sir. Aha, deyəsən nəyəsə razı saldıq onu. Deyir ki, Yüce baba gör neçə qış bekləyib, biraz da bekləyər də deyir. Biraz əylənək bəlkə. Deyir burada gözlə. Gözlə görüm nəyə gözlə deyir. Hara getdi? Umarım bu onu bir süre oyalar. Sürtürün məbədini incələ. Hadi, görəyim sizi. Doğum pikesi, runik çağırı. Bu nədir bu? Quşlar. Bu qudurmuş keçindən məncə daha yaxşıdır. Bu. Məncə bu daha yaxşıdır. Qurudulmuş keçindən, ekodurmuş keçindən. Aa! Şu məbədə ulaşalım, məbədə ulaşalım. Aa! Atrey oğraş! Ay səni oğraşenko! Sürtürün məbədinə girmək üçün türün başını qatdı ki, get orada şeylər var. Əylənmək üçün yaxşı yer var da. O sən demiş nədir? Biz əvvəlki bölümdə keçirdik. Ortada bir dənə daş vardı. Yaxınlaşırdın, tapışırıq verirdi, challenge verirdi. Deyir, get orada qəşəng challenge-lar var. Bəlkə biraz başını qatasan deyir, əylənəsən. Azerə güvənirsən Ingrid. Bilirəm onlara güvənə bilmərəm, sadəcə bana güvənmələri lazım o qədəm. Qoya bilirsinlər ki, mən onlara güvəndim. Aha, gecə babamla buraya uğramışdıq, sanki asırlı geçmişdi deyir. Aç görüm, gəlib buranı açıb burada da ölüb ə? Çıxa bilməyib sonra. Doğum eləyirik yoxsa nə? Buradan davam edirik. Ya yox deyən gözü yox. Buradan sonra hara? Buradan sonra hara? O tərəfə yol yoxdur axı. Onda aşağı. Ha, prosto ora şey götürmək üçün gəlmişdi. Bəs salam. Biraz gümüş. Aha, aşağı düşməyin yol. Aa, aşağı düşməyin yol da var gözdə. Aşağı, aşağı. Yox, buradan deyil. Gözdə, gözdə, gözdə. Aa, aşağı pisə başa düşdüm. Eşidirsiniz torun orada döyüşməyini. Elbil challenge-lar vardı. Daşa əl vururdun, düşmən çağırırdın. Sonra gəlirdin, döyürdün, nəsə hədiyə alırdın onlardan. Bonuslar qəşək verirdilər, yadınızdadır. İndi toru göndərdik ki, ged onların birini keç. Bu da belə. Belə. Bu da belə. Bunlar hardan gəlir? Burada poxlar olmalıdır bunların, hə? Odur mu? Hə. 2 3 4 5 Ha, getdi. 6 7 8 9 Hap, çox xarab oldamız getdi. Gedək görə sürtürün məbədində nə var? Sürtürün məbədi. Ay, sırf ona görə torun başını qatdıq. Buna var burada. Ah. Aa, bu kəhanətdir. Sürtürün kəhanət hələ o kəhanət divarlarından biridir. Açaq görək. Aha. Ürkütücü səs Loki. Angerboda az neytin azıb burada. Savaşçı eğitimi almış birinə görə çox asan dızqaq gədəsən deyir. Amma mən burada nə işin var sənin? Məbəd gəzməyə çıxamaz mıyım? Məbəd. Sürtürün bilyesi işin gəldin ə? Ola bilər. Diğer dev biləklərini aramaya mı çıxdın? Bilirsən ha? Bu bir səndə nədir? Bizdən birinin həyat hekası ha? Yoxsa dolabdır mı bu deyir bu?
Yox, düpdədüz kadərə meydan oxumaq. Asıl soru sənin burada işin nədir? Hikayəmi başdan yazıram, deyir. Bunu Odin mi verdi sənə? Öylə deyil, yəni evet, amma sandığın kimi deyil. Ona çalışmıram, merak etmə. Dəmir ormanı asla anlatılamam. Vsio, palit elədi. Ayrıca ona hizmet etmiyorum. Kahinat söylüyor, ben değil. Diyan! Bulman gereken bilye var. Bilye bilsiz nerede? Balaca yumru şarik var ya, bize bir paket verdi ha. Deyersen sürtürün şariki buradadır. Axı demişti, sonuncu dibler özlerini şarika bağladılar. Şarikin içine ruhlarını yerleştirdiler de. Deyersen sürtürün burada şariki var. Böyle pis çıkmaz. Kömək elə bilərsən, deyir. Olur, ama kuralları çiğnəməyə hazır mısın peki? Bilyə topladığını söyləyən bir kehanet yoxdur, deyir. Hekayemizin sonu yazılmadı, elə deyil. Ha, gəl daha qəhrəman, getdik. Aa, fürsət düşmüşkən şarik yığırıq. Oo, salam. Uyda, nə zordur. Ağıllı bir qılınc, deyir. Bir bilyə daha. Sürtür'a ait ama içinde ruh yok. O zaman hala buralarda. Devlerin nasıl gittiğinden danışmadık. Yo, danışmıştık. Et fikir açsan onlar hakkında. Tez tezdir. Buradan uzaqdadılar. Odin'den ve Thor'dan uzaqda. Ama hangi torpaqlarda gittilerse, hangi denizler açtılar acaba? Onları tapmaq istedim. Babamı kurtarayım, sonra tapacağım. Başlayır. Ah, so, kinoteatr. Bu kimdir? Sürtür olmadığı belli, deyir. Şu buzlara bak. Sinmara. Bu ismi hiç eşitmemiş ama. Sürtür'ün tersi diye yakin Sinmara. Sürtür dahil oluyor. Vay be, yer yerinden oynamıştı. Kavgayı bırakmışlar, deyir. Hayır, bak, çünkü beraber bir yerde dalaşıblar. Biri buz dividi, biri de alov divi. Sürtür alovdu. Hatta dost olmuş. Aa, yaman dost. Belə dost olmurlar. Çox yaxın dost, deyir. Yoxsa? Evet, məncə elədilər. Başım, əmişirlər devlər. Onlar adına sevdim. Artıq nasıl bir aşksa birləşib koca bir yaratığa dönmüşdür. Ragnarok. Sonra da Ragnarok Asgard'ı yox eləyir. Evet, Groa'nın məbədinə görmüşdüm. Maraqlıymış, deyir. İçində ruh koyduğumuz yılanı hatırlayırsan, unuttum deyemedim. Onu gördüm. Böyüyür. Normalden hızlanma. Evet, neden seçime doğmuştu, deyir. Ha? Ben burada takılacağım. Dikkatli ol, deyir Karachan Grudboda. Xayiş edin. Sen de Loki. Neyse, o şarkı ver de bize. Versen boş. Şarik boşdu ama ver de mənə. Lazım olar. Hey Ingrid. Hey Ingrid. Thor ölmüş ola. Yıldırım tanrısıyla kim baş edə bilir? Qırışır orada bayaqdan, ona bak. Öf. Təbii ki ölen pox deyil. Deməli söhbət bilsiz nədir? Ragnarok nədir? Alov divindən buz divi sevişir. Bir dənə böyük yaratığa dönürlər. Həmin o yaratıq gəlir Asgard'ı məhv eləyir. Ragnarok odur yəni. Şariki tapdıq içində Sürtür'ün ruhu yox idi. Deməli Sürtür ardasa buralarda. Sürtür bu arada Marvel'ın şeyindən də baxa bilərsiniz. Orada Thor. Hansı Thor idi? Hel ilə dalaşan Asgard'ı məhv eləyir. Oradan da hatırlayırsınız. Onun kimi bir şeydi. Pürüz maraqlı olan bir siz nədir? Mənim teoriyam deyəsən düzdür. Daha doğrusu düşündüyüm bir şey, sizə demədiyim bir şey. Yadınızdadır demişlər bizə ki, o şeyin yekə ilanın adı nədir? Yekə ilanın adı nədir? Yormugand. Yormugand gələcəkdən keçmişə qayıtmış ilandır. Yəni şeydir və əfsanəyə görə Loki'nin oğludur. Amma bilmirdik də necə olur. Çünki özü də bilmirdi necə. Biz orada əlimizdə divin şarikini götürdük, içindən ruhu çıxartdıq. Ruh olmayan bir ilan bədəninə yerləşdirdik. Yəni ilanın içində div yerləşdirmiş olduq.
Yılan da bize baktı, çıxdı, getdi. İndi də Angırboda deyir ki, ilan çox anormal şəkildə böyüyür. Mənə elə gəlir ki, o həmən ilan Yormuqanddır. Prosta keçmişdə də, yəni bir növ... Dolayı yolla atası olduq o Yormuqandın. Həqiqətən də bizim yaratdığımız bir varlıq oldu. Bizim oğlumuz oldu dırnaq arası Yormuqand. Və plus da ki, deyilmişdi ki, Yormuqand divdir. İlan bədənində div. Yəni, böyük div ilan. Belə çox cool bir söhbətdir. Bunu təxmin eləmişdim, bilmirəm, mən bəlkə bölümdə qeyd eləmişdim ya yox. Amma ağlıma gəlmişdi ki, həmən ilandı, yəni sırada tutdum o temanı. Siz də tutmuşdunuzsa, təxmin eləmişdinizsa, bir dənə like atın oraya, bir dənə rəydə yazın ki, hə, biz də təxmin eləmişdik. Amma çox zor səhnə idi, mənə indi maraqlıdır ilanın indiki vəziyyətinə baxmaq. Burası maraqlıdır, nə vaxt ad qoyacaqlar ona. Yəni Atrey nə vaxt başa düşəcək ki, o Yormuqanddır. Şaşırdıq mı? İtiraf edirəm, çox əyləncəli idi. Bir baxdım, hər yenim dağ gibi cəsəd. Başaq tanesi gibi sərsilmişlər, alkanaları, lavları, alkanları, trud. Harika, yardım edəcək misin, deyir. Madem bütün sınavları geçtin, yardıma nə gərək var, deyir. Tabii baban gerçəkdən də səni sərsəm... Nəsə oldusa. Nəsə, deyir, özün döyüş. Deyir bəlkə, biz dedik bəlkə kömək eləyəsən, hey, niyə üzün sürdü bu qədəm? Bu amıqlar var çünki onları sevmirəm. Aha, bələ bu tüpürənlərə bax. Dönüş ə, itə dönüş. Ac olanda sən o sən deyirsən, başını qopartdım bunun, bunu niyə başını qopardan buram? Burası çox tez bitir ha, deyim sizə, bizim öfkə dırnaq arası. Otur bizə baxır, uğraş. Mən dəmin öldüklərini saysam... Aa, deyə möhtəşəm idi. Bir-birsə nə qədər məhv eləmişəm. Aha. Qalibə haqlısan. Trud olsa baylardı, deyir. Ən azından səndən iyi iş çıxarırdı. Trud bunun qızıdır. Bizim o tanış olduğu, bu tanrılar arasında nisbətən normalisi olan. Yəni, bizdən normalini davranan. Bu da belə. Da belə. Bu da belə. Oha, sən niyə şey zərbələrdən... Ah, Brunik çağır elədim, bilmədim. Oha, yazıq. Yazıq heç bilmədin, ağarsın. Burada bax, baxdan döşürük. Aha. Bildi, sözümü geri alam. Öldür onu. A, yenə mi gəldi? Məzələni sizdən, 5-ci səviyyədə özdür. Bu, qəsdən bizi öldürtdürməyə çalışır, yoxsa nə, başa düşmürəm. Oh, kömək elədi. Biraz erkən davrana bilərdin, deyir. Sən həll eləyirdin də, deyir. Zor idin də, deyir. Biraz dedim, güvənliyim sənə. Burdan sonra ara. Qoy, yoxlayım. Deyəsən, buradan getməliyik. Thor. Darmadağın etdim, tanrılara layiq, gəl. Sən tanrısan da. Bax, orası doğru, mən də eləyim, deyir. Maskeyi kullanmaq üçün, nə, maskeyi kullanmaq. Burada, yer burası. Onda haradadır? Lavada mı? Bilmirəm. Oha, abav! Balaca parça tapdıq, Yox! Əlimi yandırdım. Ay, içinə pox. Ufaq bir tapsiya. Əlini lava soxmaq canını bir acıq yaka bilər, deyir. Əlini lavaya soxma, deyir. Məcbur elədim, deyir. Gözəl. Böyləsə daha yaxşıdır. Nəysə, davay ya buradan çıxaq. Ha, Loki. Bir daha səbirimi sınama. Yaxşı uşaqsan, amma divsən. Gəbərtirim gözünün yaşına baxmam. Sən niyə divlərdən xoşun gəlmir? Bu arada Yormuqandın divlərdən, Thordan xoşu gəlməməyi burada izah olunur da. Yəni, Thor divləri öldürür. Yormuqand da div olduğu üçün dolayı yoluna. Yəni, məntiqlidir məncə. Bir anıq telefona baxdım. Nə yaptın? Bax, yarıq parlaq taşı. Başardın.
Bax, ifadələrin biri tamamlandı. Artıq oxuya bilərik. Sevilə bilərsən? Hələ yox. Bir fikrim var. Bəncə kalanını buldursaq, onunla yarığa baka biliriz. Gözümüzü kaybetmədən ya da ki, bətər olmadan. Bax, nə iyid. Yaxşı takım olduq, deyir. Harika bir takım olmadıq mı, amıq? Tıp ki, Baldur'la sən. Bir yaramazlıq yox ya. Thor harikaydı, ha? Ondan çox şey öyrəndim. Ondan bir şey mi öyrəndin? Ciddi misin? Aa, yaxşı. Uşağa nə öyrətdin? Heç bir şey. Nə öyrədə bilərəm ki, atasına söz soxdu. Ha, eynən. Ben nereye gitti? Aa, ben de dedim hara gitti bu. Aslında aklımda bir şey gelirdi deyir. Fikrim mi değişti? Asgard'a niye geldiğimi bilmirəm ama casusluq için olmadığını fark elədim. Mən istəyirəm ki, biləsən ki, mənə güvənə bilərsən. Bu iş sonuna dək götürəcəksin. Mən də sana güvənməliyəm, deyir. Güvən də qazanılır, başa düşürəm. Bunu al, qalanını da çöz. Əgər qalırsansa, təbii ki. Orada nə aradığını söyləyəcəksən ama. Onu tərcüm elə, hər şeyi izah edeyim sənə. Bu konuda bana güvənə bilərsən, dəlikanlı. Deməli Odin bir gözünü, o buradaki yırtıq var, o yırtığın içine baxanda gözünü itirib. Tanrı ola ola gözünü itirəsən da, yəni gör nə dərəcə güclü bir şeydir bu. Sonra daşlar fırlanır. Hə, heç sən maskanı düzəltsək deyəsən o yırtığa baxa biləcəyik, amma nə axtardığını Odin bizə demir hələ. Deyir, tərcüm elə deyim. Atreida biraz artist eləyir ki, mən əslində güvən şeydir. Casusluq üçün gəlməmişəm zat zırt, bu əslində taktiki hərəkət idi. Tora hep böyle yüklər misin deyir. Bir səbəbdən deyir, əsəbləşmişsən ona deyir. Aa, burnumuzu soxuraq ha deməli. Şəxsi məlumat məsələlərə başa düşürəm ama işin aslı o deyil deyir. Yaxşılıqdan danışmışkən danışdığı başa düşdüyü yeganə dil odur deyir. Yaxşı danışmır, cidden bax. Buna yüz verən kim astar istəyir deyir Tor. Maraqlıdır. Maraqlıdır. Bu nədir? Oğurladım stolun üstünün gümüşlərini. Odin'in. Bu nədir? Sandıq. Aç görüm. Runik kapasite. Ay taşı. Da nə verir ki bəzə bu? O bizə nə verir ki? Budur bax. Runik təsir. Yox. Runik kapasite. Sonic. Tüm runik okuları anında yenilər. Runik çağırı neysə qırıl buradan. Başqa neymişsə var? Yunan çağırısı mı? Çür mü gətirdi acaba? Nə deyirdi Yunan çağırısı hanı? Hanı o? Skol və Hati. Bundan birini istəyirəm. Nəyi istəyirsən? Bunu deyir. Canavaran hekəlini deyir. Hə, abdana. Mənim maraqlıdır, bu oğlanın canavarları hanı? Oyunun əvvəlində 2 dənə canavar var idi. Haa, kütübxanada əcdaha başı. Heç təcrübələnmədim. Ha, şu kılıcı merak etdim. Ingrid, içindeki ruhun adı mı? Səsini niyə duyamıyorum acaba? Ruh mu? Onlardan çıxartdın ki? Bax, evlət. Sənə bir təpsiyə. Burası da deyir, imkan vermək ki, kimsə sənin qılıncını danışan görsün. Yaxşı mı? Deyirlər, başın xarabdır. Aa, Ingrid'in ruhu yox imiş. Bəs o bizimlə necə şey eləyir, başa çürür bir-birimizi. Maraqlıdır. Burada kerti gümüş. Buralarda başqa nə var? Pekalə, həl Hugin, gəl Hugin. Gündə kaç saat oxuyur görəsən? Aa, getdi ala. Ara getdi amıq. Getdi amıq. Tək göz amıq getdi. Biz ara gedirik. Bizim hədəf nədir? Ateş diyarında. Atreus'un odasına dön. Aa, getdik. Gedirik ki Kratos gəlib Asgard'ı altına üstünə çevirir.
Dağıdıb çevirir babşım. Oh, burada da nəsə var. Götürə. Fürsət varkən götürə şeydən. Kitabxanasına girmişik şey ocunun. Pulunu yığırıq va. Başqa sinə yoxdur. Aha, dönən çarx. Nəsə sxemlərdi. Getdik. Aha. Yaxşı, bunun qızı, torun qızı hanı? Ingrid. Hey, hə, Trud, hə. Ingrid yox. Haradasan, az? Qadın gəldi səsin. Nə tər keçdi? Babam rahat durdum, yeah, deyir. I mean, hə, yəni bəklədiyimdən daha yaxşıdır. Is that the sword from grandfather's study? Büyük babamın odasındakı qılınc deyə, hə, adı Ingrid'dir. Hi, Ingrid. Salam Ingrid. Yücə baba sana sahiden güvenir görünür, hə. İlk gününü sağ salim atlamana sevindim. Hə, mən də. Yarın valkürlərlə danışacağıq. Valkürlərdən danışacağıq, hə, dəqiq. Getdik, hə, deyən, hə. Getdik otağımıza, görək otağımızda nə, bu nədir? Qulaq asmaq. Sif, anlaşılmaz tartışma səsləri. Qızmıram, əsəbləşmirəm, narahat oldum, deyir. Qızım için istediğim bu deyil, bilirsən. Qılıcı olsun istəmirdin, yəni. Sorun qılıca sahib olmaq deyil. Onun nə için kullandığı, nəyi kast etdiyimin farkındasın, deyir. Hə, farkındayım. Öylə bir şey ben de istəməm, tamam mı? Narahat olma. O ağıllıdır. Babasından daha ağıllı. Ay da can, evet, arkada ne? Danış qurtardılar, ha. Deyəsən qız valkür olmağına valideynləri istəmir. Vay canına, nə gündürür? Eynən qızla danışır yenə. Bu nədir? Nicely equipped. Aha. Biz özel səyahat əşyaları yaxşılaşdıra bilərəm bunu. Yaxın döyüş sərsəmlət. Məncə bu daha yaxşıdır. Sərsəmlətmə verir. Bunu belə eləyək. Gözlə, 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 ok. Bir dənə də belə eləyək. Pəncə yay. Qoy pəncə yayla gedək. Çünki bu sərsəmlətmə verir. O birisi heç nə sərsəmlətmə vermir. Yatırıq. Maska. Çox qəribə bir şey deyim sizə. Haradan gəldi, necə çıxıb, necə yaradılıb, niyə? Çoxlu suallar yaranır adam beynində. Aha, təmizlədi. Nə tapdın, nə gördün? Yadınızda demişdi, qılıncın içində də ruh var. Kimsə demişdi. Görürsən, kimin ruhudur? A, bu bıçaqdan iki dənə idi, hə? Ya necə? Kratos da narahat olur, ey oğlundan. Yazıq Kratos, nə mi? Atrey başına oyun. Ama Atreyin səbəbi var da, yəni xilas eləmək istəyir atasını. Atası da başa düşmür. Ha, bu arada maraqlı bir məqam. Gözündəki çapığı deyəsən Ares qoyub ona. Sağ gözündəkini. Sabahın xeyir dostum, qardaşım. Maalesef bir xəbər yox, bir planım var. Dey görək. Nornlar. Bir kəz bulmuşdun. Yenə tapa bilərsən deyir Nornları. Nornların taliyə yazan şeylərdir. Yoxlaya bilərəm ama onlar buraların kaderleri değil mi? Ne bilirlər, bilmək istəyirəm. Pek yardım sever sayılmazlar deyir. Öncə bir bulalım da. Hara baxacaq.
Midgard'da ama Atreus Asgard'da ise anca orduyla girə bilərik. Bizə orada lazımdır. Durumu düzeltmek için önümüze gelen yakıp yıkalım deyir. Vəziyyət düzeltmek əvəzinə her şey pox eləyir. Oğlan bəcərikli biri, ona bir zara sən heç danışma deyir. Ona cəsarət verdin, kafası həbdən karışdı. Lap da səbəli, lap da karışdırdın başını deyir. Döyüş peşində deyildim deyir. Və Modin oğlumu uğradısa, eləyəcəklərimin limitləri yoxdur. Yaxşı, sən məqsədin bəllidir, bəs sənin Freya? Savaş bir çarədir mi deyir səncə? Tanıdığım Freya deyil bu. Umarım Nornlardan gərəkli tavsiyələri alırsın deyir. Anlaşılan benimkilər artıq faydasız. Sıfat edir. Tür, dur, birbirimizə küsmə zamanı deyil. Gəl, otur. Küsdü getdi, oğrar. Lütfən. 3 metr yarım boyu var. Küsür. Sakit sana deyir. Ne yalan deyim. Nəsə, şaşırdım deyir kaderleri axtardığını. Gəl, onları tapaq. Nornlar bilirsiniz kimdir? Nornlar bu dünyada, daha doğrusu Skandinav, yani bu mifologiyada bütün canlı və bütün tanrıların varlıqların hamısının kaderini yazan varlıqlardır. Səhv eləmirəmsə Yunanlarda da elə bir şey var idi. Kratos Getdamsını öldürdü. Ona görə deyir, buradakılar deyir Nornlardır deyir. Freya da onları bir dəfə tapmışdı. İndi deyir, dava getdi onları axtarmağa. Kader sözü başladı. Şükür, Kratos'a qaytardılar idarəni. Kader sözü Midgard'a səyahət elə. Ben kimim ki ona ağıl verim deyir. Tək istədiyim uşağının yanıtlarını bulmasıydı, amma başaramadım. Bunda rolum nədir ki deyir. Tür, bu olayın kalbi sənsən, həb də öyləydin. Odin səni bu yüzdən haps etdi. Səndən ötü qorxur, səndən ötürü. Sənə görə qorxur. Elə də inanmıram deyir. O həqiqətdir, kəhanətlərə görə deyil sadəcə. Kimsə diyarları sənin kimi birləşdirməmişdi. Mən o kişi deyiləm axı artıq. Şimdi öyle hissediysen, mən də yolumu kaybetmişdim. Birdən çox kəz ama inan mənə bundan ötə bir şey vardı. Neymiş o? Məqsəd. Məqsəd səni özünə götürən yoldur. Yəni kədərimi qəbulanməliyəm, qədərimi. Oldurlarımızı savaşa qolub nəmnə. Bizə yapılan haqsızlıqların hesabını sormaq istəmirsənsə, başqa bir yol tap. Məqsəd. Özün üçün. Nəysə, Freya ona deyir ki, məqsəd tap, çür. Bu sənin məqsədin ola bilər də, yəni sənin bu rolun. Sən istəməsən belə, sən bu poxların ortasındasın, yəni. Olacaqsan onların ortasında. Ragnarok'u nəzərdə tutur, yəni. Nəysə, çür quruzdakin bir dənə şey qeyd edeyim. Deməli, keçən əvvəlki bölümlərdə səhv bir məlumat verdim. Əslində deyəsən demişdim ki, səhv xatırlaya bilərəm. Deməli bu üzündəki ağ kül, bu ağ rəng əslində gedir köylərin birini dağıdanda arvadının və qızının külləridir. Külləridir deyəsən. Odur da, vəbşəm. Qırmızı işarə isə tatudur. Tatu da bunun qardaşında, doğma qardaşına Deimos'la danışmışdıq bu bölüm, bu seriyada. Onun elə bil ki xalı var idi, da anadan gəlmə işarəsi var idi. Belə onun şərəfinə çəkilmiş bir dənə tatudur. Bunu bilmirdim bu arada mən, o tatu söhbətini, amma səhv xatırlayırdım da, yəni. Amma bu ağ söhbətini biraz yaxınlaşmışdım, yəni. Ağ ona görə şeyləri ağdır ki, bədəni. Çünki bir dənə kahin qoca arvad idi, səhv eləmirəmsə. O buna tilsim elədi ki, sənin arvadının və qızının külləri, yaxdığın bütün şeylərin külləri olur sənin bədəninə yapışır. Daimi olaraq sənin üçün lənət olsun. Və həmən gündən sonra bunun adı olur Ghost of Sparta. Spartanın ruhu. Bir yana bunu aç görüm, nə eləyə bilirik. Yaratıq parçaları. Danış görək. Özəl əşyalar. Nəyimiz var? Efsunlar. Midgard onuru. Efsun. Bu şeydir, bildim. Şariklər. Şariklər yox da, yəni bu nə də la? Pervasız gücləndirmə.
Ah, Freya içindi bu yani, onu deyir. Bizdəkilər yaxşıdır da, neyinirik? Bizdəkilər yaxşıdır, efsunlardan da Helheim üzü. Nəsə, qırıl buradan, deyən. Zırh, bizdəki zırh budur və Asgard külsəsi niyə almamışıq ki, xeyir ola. Kaynaklar. Aha, ala bilmirik heç nə. Asgard külsəsini ala bilmirik, tapa bilmirik. Bəs nə qarıq, hardan nə eləyək? Qəribədir. Neyse, məncə bu bölümü burada bitirmək vaxtıdır. Başa düşürəm, digər bölümlərə nisbətən çox qısa olacaq. Ardasa 45 dəqiqə falan olacaq. Amma indi özünüz məntiqi sonluğu görürsünüz də bu bölümdə. Yəni məntiqi sonluq burada bitir. Artıq növbəti bölümdən qayıdırıq Midgard'dakı Njörnları tapaq. Hansılar ki, bizə Atrey haqqında nəsə bir məlumat versinlər. Atrey haradadır, ya ümumiyyətlə niyə belə eləyir? Mən sizlə burada sağollaşıram. Serianın sponsoru Kral Games, PlayStation üçün güvənli şəkildə və keyfiyyətli şəkildə oyunlar ala biləcəyiniz onlayn mağaza kralgames.az tövsiyə edirəm. Sağ olun, növbəti videolarda görüşənədək.